به نام خدا جیل قهرمانیم. İç ildə ki, bir sürəti əməli mekanikdə fəaliyyətim vardı və qəblən də bir sürəti teori mütələ elədim, bir xatirə əlaqə işlədi. Əlaqə gedir uşaqlıq zamanıma, uşaqlıqdan əlaqəm var idi bu işə. Və indi də vaqən çiçirmişəm bu sinifə, əməli halətdə işləyirəm, vaqən enerji tapıram. Və xası mənə bir enerji müsbəti vardı və özümü döhtür həddində görürəm. Deyirəm, insan içi döhtür adamları dərman edir, biz də doktori maşınıq, maşınları dərman edirik. Yəni, hər maşın içi gəlir, mərizdir, bimardır və danışır bizlərinə. Və bizlər o dərman elədikcən, çox sevinirik, çox xoşal oluruq və enerji vaqəm edirəmizə. Hər işin özünə görə çətinlikləri vardı. Vəli əbzarhayı məxsus işi ustamız ixtiyarımızda qoyublar. İşləri 90% rahatlar görə bilirik. Və təbrik cəmaatda mən dedim ki, təcrübə eləyələr, ya əsələn mən iş tapışırmayalar, deyələr, xanım da olmaz. Vəli, çox ali, dəstə, baz istiqbal eləyirlər və adam işinə əlaqəsi olsa, eşqi olsa, səhv-dərsət mahtaq olar və işin ağırlığını heç vaxt hiss eləmək. Mən dəqiqən oturam. İş qollən ağır işdir, mərdanə bir işdir, vaqən dəzir, məsələn ki, boksdə motordur, vaqən ağırdırlar ki, onlara da həmkarlarımın köməkliyi ilə əncam verə bilirəm. Mən bu işimdə, mən ki, bu işi təsvim tutdum, idarə elədim, başlayam. Xanlıbadəmdə anam çox əziyyətlər çəkdi, mənim əlləmi yanı görərdi, çox narahat olardı. Üstü başım vaqəm, onun mekanik təmirkar dəmiri verərdi, çox narahat olardı. Vəli, dədə deyərlər dağ kimindir, vaqəm bizim atamız dağdır bir dənə, böyük dağdır. Həmişə hər nə işini gördük, hətta iştibah da oldu, dalımızda dayandı. Və bizə həmişə deyir ki, gedin, müvəffəq olarsınız. Və biz də hər işin içi başladıq, müvəffəq olduq və mütməninlə bu sinifdə də, bu işdə də behtərinlərdən olacağım və müvəffəq olacağım. Ağam, indi deyim, ağa çox artıq deyirlər də bizdə babadır. Mən indi həmsər deyim də mənə də. Bu arada da şəriki zəmləyəcəm. Düzdür, bir dərsdə çox çətin idi, mən bir dənə xanımısı mekanik ola. Vəli, mənim əlaqəm hədəfi üçü gördü vaqən, rasıxəm üstündə vaqən, hədəfim hədəfməndir və yuxu gecələrimi alıb əlimdən. Məndən həm əyaq oldu, kənarımda oldu, heç vaxt rubərumla qərar tapmadı, kənarımda oldu, dayaq oldu mənə. Tamam, bu mərahil təyi amuzəş o işləməqi çox bir rahat əncam verirəm və məmnunam vaqən bilələrindən. Təxəllüb götürür. Muda deməliyəm ki, müşkülat heçə qabağa gəlir zindəcanlığıma görə. Qahan iş ağır olanda o qədər xəstə oluram, yorgun oluram ki, geyirəm məsələn amiyanətər deyim. Qablarım vaqən qalır, qahan heç qəzədə qoyanmıram. Yuxumdan vururam, çox təfrihlərimdən vururam bu işimə görə. Bir xatırı mutalə, bir xatırı əlaqə içi varımdır. Vəli dərkul, Ağa xanım söhbəti dəcədir, yax bu iş fəqət ağandı, ya bu iş fəqət xanımındır. Dərkun əyə qataq və ələlə verək, müvəffəqdər ola bildik hər işdə. Ağa xanımı əslən yoxdur. Bizlər ki, Koreya zəmində ağanı və xanımı ayırmışıq bir-birindən. Mənim nəzərimə çoxdur, hər iş insan iradə edəsə, hər iş görə bilər və müvəffəq ola bilər. Həmkarlarım o işləri ki, əlimdən gəlir, bu etimadı kamil biləmə tapışırırlar və o işləri ki, Hətta sədəzən hələ özləşənməmişəm. İştiyaqla gedərəm, açarbedəs gedərəm işin üstünə və həmkarlarım da başıq özlədərlə biləmə. Mən bu işi başlayanda çoxlu
həmkarlarım əlbəttə. Mənə bir cür baxıdılar ki, baba, iki günə qaçacaq bu, bu davam gətməz. Yəni, çox kişilər gəlib, çox oğlanlar gəlib, qaçıb da dayanmayıblar. Bəli, mənim dayanmamı da gördülər, işləmamı da gördülər, şuura ehtiyacımı da var, mən gördülər. Və mənim bu şuura ehtiyacım onları da çox da şovqa gətdi. Və xatirəti mekanikidən o deyə bilirəm ki, məsələn, dal-dalı getdim, hol oldum, ustamız gəlirdi, qabağa dal-dalı getdim, hol oldum, düşdüm sətlin içindən ki, sətli adıydı ki, gələrdi biz yeri yubaq ondan, təmizləyək. Və çox çildim onda. Dönümün, qorxumuzdan xərəb qar eləyən mərif ki, ay, vay, ben qorxusundan. Əli belə qorxumdan, arzım budur ki, bir dənə lüksdür və kamilən refahi. O iki ürəyimdə vardı, hətmən bu kafişat ki, müştəri gəldi, darıxmayam. Və vəsailə ki, müştəri onunla məşğul olur, darıxmayam. Bir dənə bir sinif mekaniki hətmən ola və bunun içində həftənin bir günü xanımlar, xanım müştəri içi gələ, ona görə təxfif verilə. Zəhil dərsə, çiğ dərsə təxfif ola bilənərinə. Və mənim burada olmam bahis olur ki, xanımlar çox rahat gəlirlər bura. Çox rahat maşından qollu ixtiyarımıza. Həmkarlarla bağ, həm ta o təmrincan, üstdə kapşapımız vardır. Rahat əyləşirlər, baxıyalı rahat və işləyəm biz görürük ta etmamı yakar.